uşaq oturmurdu, mən də divə qısılmışam oradan, küş var küşdə. Baxdılar ona buna, başladılar ki, hansı rahatlayaq. Biri dedi, bunu eləyək, biri dedi, yox, qoğun gözünü qavanda bunu doğrayaq, bu balacanı. Özünü deyirəm, Allah, özün elə qabaqca mən öldürsünlər, mən də balım təhdi. Uşaq kəsirlər. Cavan adam deyəndə birinci uşaqdır, gəlinin birinci uşaqdır. İki doluqdur, birinin qaynanası keçir bağda ama biri qalıb onun qucağında. İndi bu uşaq ağlayır, tirəşiblər ki, uşağı öldü, anasına deyirlər. Uşaq boğulsun, səsə erməni gələcəkdir. Mən deyirəm, cəmat, elə şey olmaz, ana balası nətər öldüsün ki? İndi həmən uşaq durur, deyirlər, ailə qurub görməmişəm. Dedim, yaxşı, ana balasını öldürə bilər. Otuz il bundan öncə Azərbaycan tarixinə qanla yazılan Xocalı faciəsi baş verib. Ötən illər ərzində bu hadisə haqqında filmlər çəkilib, kitablar yazılıb, reportajlar hazırlanıb. Lakin 30 il keçməsinə baxmayaraq, ermənilərin törətdiyi vəhşilikləri nə danışmaqla, yazmaqla bitirmək olub, nə də o günləri yaşayanların içindəki alov sönüb. Müsahibimiz Qənahət Hacıyev də həmin faciənin şahidi olmuş, əsir düşmüş, dəhşətli işgəncələrə məruz qalmış biridir. Deyir ki, illər keçməsinə baxmayaraq, nə torpağının həsrəti bitir, nə də o işgəncələri unuda bilir. 26-sının günü, 25-sinin günü vəbşi heç bir səs küy olmadı. Biz elə bildik ki, sakitliydi, tamam. 26-sı tamam sakitliydi, heç bir şey yoxdur. Mən də ən ağır postayım, hansı ki birinci oradan kətlər odlayıblar, aeroportun başının üstə. Sağ düşdü postayım, gördüm nəsə yavaş-yavaş tank səsi gəlir. O yolla tankın, deməli, aeroportun başı haradasa bir 3 kilometr, belə 4 kilometr var. Amma tanklar çox sakit gedir. Səs-küy yoxdur. Belə-belə baxdım, yox, səhərə kimi tanklar, belə axşamdan tanklar gedir. Saat haradasa 9-10-a işləyir belə, tanklar yavaş-yavaş bütün bu 3 kəndi aldılar Kuruka. Posta hərləndən gördüm birinci 11-in yarısı olaraq, kimi deyir, belə kimi deyir, dəqiq bir postlu olmuş adam kimi deyirəm. Birinci tank gördüm, laf başımın üstündən bir təpə var, meyit kətdə elin yeri var da, bir dənəsi gəldi tankla, bizim kətdə dəydi bir dənə evə. Dəyməklə yanmağı bir oldu. Bu ki, başlanmadı, hər tərəfdən başladılar, tanklar bir tərəfdən, vayenli bir tərəfdən. Bu zaman mən gördüm ki, aeroport yandı. Aeroportu akarsa Əlif özü partladır. Baxı ki, imkan yoxdur, qomarırlar hər tərəfdən. Fikirləşir ki, burada olan sürməyə, nə bilim, hər bir şey qalmasın da bunlara. Yendi çaya bir dəstə əsgərin tərəfi gedəndə, mən fikirləşdim ki, bu yoldan biz çox qırılacaq. Bu tərəfə bölünəndə cəmaat da məni tanıyır, bilirlər, elə üç kəndin üçü də məni tanıyır. Haradasa bir 300 nəfərə qədər adam ayrıldı mən tərəfə. Gecə ilə qalxdıq yavaş-yavaş da, yavaş-yavaş da qar elə yağır ki, addımın atısı geri başdan addımın dolubdur. Elə bir odur ki, silif gözünü təmizləyirsən, ağlayana baxırsan, sızıldayana baxırsan, hayhu elib dava qalxınca bir neçə adam elə yolda qaldı, yaşlı adamlar. Birinin qolu yaraldı, qıçı yaraldı. Sabaha yaxın baxdıq ki, orada hər yeri alıbdır. Bir də gecə başladıq, yenə işıqlanmamış, qayıtdıq altdan yoxsa çıxdıq bir dağın üstünə. Bir cavan adam deyəndə birinci uşaqdır, gəlinin birinci uşaqdır. İki doluqdur, birinin qaynanası keçir bağda ama biri qalıb onun qucağında. İndi bu uşaq ağlayır, tirəşiblər ki, uşağı öldü, anasına deyirlər. Uşaq boğulsun, səsə erməni gələcəkdir. Mən deyirəm, cəmat, elə şey olmaz, ana balası nətər öldüsün ki? İndi həmən uşaq durur, deyirlər, ailə qurub görməmişəm.
Dedim, yaxşı, ana balasını öldürə bilər. Gecə 4-dür, 5-ə işləyər belə. Birdən haççı bəs ermənilər gəlir. Dedim, erməni bura haqdan gəlir ki, nədənsiniz? Dağın üstü ilə maşınla gedir, bilirlər ki, üzə biz meşədəyik. Üzə gülləni dayandırdılar, komanda verdilər, qalxın gəlin, heç kimlə iş yoxdur, heç kim yoxdur. Hərlədilər, çoğun çatırdıq, apardılar, böyük maltı olasını. Yığdılar bir maltı olasını, dayı qırı dəyirdi cəmatın. Bir neçə gəlin bağışda apardılar. Gəlin qapacanı süpürün, neylən, nə təhirlən. Səbəb girdilər içəri cahavanlardan seçməyə. Bunlardan bir, haradasa bir kişinin 3 dənə oğlu qalxızdılar. Böyü 27 yaşlı, qalan ondan kiçikdi, biri əvlidi. Ana fəryad edir. Ata yanımda oturub, ata inan ki, az qalıq öz-özün boğsun, öldüsün. Haradasa bir 15-16 nəfər. Vayenliyə gedən çaban uşaqlar yığdılar. Apardılar, güllələdilər hamısını da. Öldüməyə apardılar. Biz yığdılar bu kamazın içi dolu su. O suyun içinə, üstə də palatka, işlərində avtomat, dalımıza bir qavaqdan, maşın bir daldan. Gətdilər, çıxartdılar bizi İstapana gedə. İstapana gedilər, çıxartdılar. Mən avtobaza ikidir. Biri avtobus parkıdır, biri bu kuzavar parkıdır. Mən elə bu maşın içində bunlar tökdülər, məni apardılar. Mən dedim, yəqin mən aparıb orada, avtobazada cəmatın içində öldürəcəklər da. Nə məqsədəsə apardılar, bir nəfər yoldaşlar da, bu da elə ölür, sızıldı, bu da buradadır. Gittim ora ki, bir Rus qızı idi, vallah bilmirəm, Tatar nədirsə, yanda da bir uşaq. Bunu da öldürmək istəyirlər, nəysə uşaq çıxırır. Amma bir dənə kişi tayfəsini öldürüblər, belə asıl elə parça-parçadır. Bir saqqallı burada qabını buna qurban kəsiblər. Mənə apardılar, yerə saldılar bir pis yerə. Çox bir pis yerə. Şəhərin lap ayağında 5 mərtəbəli, 100 evli binadır. Bunun badvalına bir dənə də oğlan uşağı gəldi, onlar 16 yaşı belə. Bunu da gətirdilər, sürdülər, atdılar oraya. Soruşdum, çətin danışır. Körpə o qədər qarda, boranda bərkə düşüb. Bu Martın rayonlandı, amma hansı kəndindəndir məni başa sala bilmir. Azərbaycanlıdır. Bir gün, iki gün burada qaldıq, bir gecə qapı açıldı, dəmir qapıdır. Hər tərəf elə sıvaqlıdır ki, ələğin toxunarsa əlin cırıq-cırıq eləyər. İtifarı elə sıvayıblər. Daha heç kənə tərpənilməzsən. Bir, iki, üç, dört, beş, altı nəfər doldu içəri. Yarı saqqallı, yarı belə. Uşaq oturub orada, mən də divə qısılmışam oradan. Küş var küşdə, da elə durmuşam, tifara toxunmayım, əlim, ayağım dağıdır hamısı. Baxdılar ona buna, başladılar ki, hansı da rahatlayaq. Biri dedi, bunu eləyək, bir dedi, yox. Qoğun gözünü qalanda bunu doğrayaq, bu balacanı. Özünü deyirəm, Allah, özün ilə qabaqca məni öldürsünlər, mənim də balım təhdir. Uşaq kəsirlər. Uşaq çırtıdan elə bir ki, az qalı ki, bəkə bina partlasın. Elə yerdəyirsə, səmir yox. Da bulanıflar qana hamısı, elə bir ki, itləyişin üstə çəkə dağda, bax, belə deyirlər. Belə tikə deyir şey var, yeyirlər, ondan sonra istəyirsə 10 adam doğru. Ondan üçün fərq yoxdur. İndi bunun gədə oca canını tavşid elə bilirəm, heç yolunu bilinmir, küçəsini bilin, kəsəndən sonra səs kəsirdi tamam, heç bir səs çıxmadı. Birdən qapı bir də açırdı, belə gəldi bunlara, belə baxdı, baxdı, bax, saqqal da burdan canlı bir adamdı. Gəh Rusca bunlara söydü, gəh Ermənicə bunlara söydü. Bu yerdəki qolqçıya baxdı. Birdən belə ışıq vurdu ki, divdə mən oturmuşam. Bunu bir də deyək ki, hələ kişi gəlməmiş. İndi öldürə, o birisi deyir, yox, bu da qalsın, sabah-sabah gələr. Bəlkə yanına gəlir, balaca gələcək. Bu gəldi, söydü, sıvadı bunların hamısını çıxartdı. Üç nəfər gəldilər. İki dənə qırmızı xaçdan, bir dəfə də erməni yanlarında.
Bundan gələndə mən danışığa özü danışa bilmirəm. Mən danışa bilmirəm. Su istədim ki, bəs mənə su versinlər də, susundan ölürəm. Bunlar su gətirdilər, o su boğazım o qədər tutulmuş keçmədi. Bu cavan oğlan, o biri saqqal burdadır, yaşlı adamdır o zat gələn qırmızı xaçdan. Amma biri cavan oğlandır, bu cavan oğlan az qalır ki, o erməni yesin. Niyə bu forməsi saxlayırsınız? Nəsə, mənə su verdilər, ben su zad içdim. Da yıxıldım, nə təbii də mən düzəltdilər, indi oturtdular. Əlimi çalıblar, mismarı taxtiyiniz adına olur, əlim şişib da qələm tutmağa imkan yoxdur. Ki qələm tutam, yazı-yazan. Da bu döyülənlər hamı baxırlar da, hamı şirkü, tesisat yoxdur, lüt, ana gəlmə. Bunlar buradakən, bunlar bir yeşik adyal gətirdilər. Şivəsənin jurnalistləri. Adyal ensiz adyaldır, belə uzunla püçürsən, yönləşə bilmirsən. Belə qatırsan, ortadan tırağa çıxalı, başa çıxalı, belə bir şey. Da ondan sonra hər gecə yığılırlar, döyürlər. Da neçəsi ölüm meydin çıxardılar döyümlə. Belə düz gəldi çıxdı, o dəyişilmə baxlar, qucaqda gətirlər. Yığdılar bir OAZ maşına, gətirlər əsgərin arasında bizi saxladılar. Oradan gəlib bir söhür, bir nəvdim daş atır. Da o tərtən Allah verdiyi tüylü tanımış adamdır, belə sinəsində. Buradan da bu erməni tökülən kim-kimlə dəyişilirsə, erməni ilə müsulmanlar qucaqlaşırlar. Biri də Masar Cuman'da, benim səmtə durmur, bir saat imkanım olsa səni iki şaqqa bölürüm. Sən deyirsən, bəs evindən çıxmırsan, mən ölürəm. Ağdamlar qəşək yedirdirlər, içirdirlər. Gəldi onların otana baxdıq, yatma yeri, döşək, o, pamuk döşəkələr, piçenliyə, nə bilim, hər şey var yadlarında. Ona dedim, uzaq get, səmtə durma. Nusayla Allah verdi, gəldi çıxdı, Allah dadına yetsin. Həmən günü 14 nəfərdir, bir meyid idi, 14 nəfərdir adam. Sonra bizi gətdilər, çıxdılar adamın özünə. Orada da jurnalist də kim deyirdi, Amerikadandı, kim deyirdi, haqdan da danışdırıb edirdilər. Da orada nə bilim, biraz piçeni zat verir, çiğnəmə hərəkət yoxdur, boğazdan keçmir. Oradan da gətdilər qardaşım evinə. Hamı gözləyir, ağlaşıb, qaçıb, ben mən öz yoldaşımı tanımadım. Birinci çubuq qalmışdı, özdə üç qızın üçü başını yumuyub mən gəlincək. Su zat, əyək bədənin su zat dəymir, dəcə başını yumuyublar, üzü yumuyublar. Bir gecə ola bilməz ki, o işlər hamı mənim gözüm qabana gəlməyir. İndi mənim əhdim odur ki, Xocalı da azad olsun. Qarabağ tamamilə azad olsun. Heç vaxt deyil. Gördüm, bağın içində, fındığın dibində durmuşam. Yanımda bir qırmızı rəngli maşindir, içində üç oğlan. Bir maşın da gəldi, darvazanın çölündə durdu, baraca qapı açıldı. Gördüm, iki oğlan da maşın içində orada oturubdu. İndi fikrimdə var, bu fındıqdan yığan bunları verim. Əlim uzadanda yerin içində oyandı. Özümdən sonra yaş axdı o gün.